Yumruq rəmzli möhtəşəm qələbənin səbəbi Ali Baş Komandan İlham Əliyevin komandanlığı ilə Azərbaycan ordusudur. Ölkə başçısı böyük bir missiyanı yerinə yetirdi. Şuşanı, bütün Qarabağımızı azad etdi. İndi isə qalır ermənilərin viran qoyduğu əzəli torpaqlarımızı dirçəltmək, yenidən qurmaq. Hər şeyi əvvəlki vəziyyətinə, yerinə qaytarmaq. Axı ülke başçısı bu barədə noyabrın 8-də Şəhidlər Xiyabanında Azərbaycan xalqının Şuşanın azad edilməsi müjdəsini verərkən demişdi. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Prezidentin 14 yanvar Şuşa səfəri də elə bu barədə çox şey deyirdi. Prezident də bir səfəri ilə Azərbaycan xalqını yenidən Qarabağa başqa bir ruhda, başqa bir duyğuda bağladı. Və Şuşa səfərinin tarixi əhəmiyyəti budur. Şuşa şəhərinin bu ziyarətin mənəvi əhəmiyyəti budur. Və o səmimi jestlərlə, səmimi çağırışlarla, səmimi bir ortamda Azərbaycan insanına göstərdi ki, buranı biz artıq şəhid qanı tökülən yerə yox, yaşama yerinə, istirahət yerinə, müəyyən mədəniyyətimizin inkişaf yerinə çevirməyə çalışmalıyıq və buna bizim haqqımız var və buna bizim qabiliyyətimiz çatır. Və məncə bu səfəri uzun müddət Azərbaycan cəmiyyəti bir gözəl bir film kimi, gözəl bir xatirə kimi hər zaman yaddaşında tutacaqdır və bu bizim üçün bir yeni bir auranı, bir dirilişin başlanğıcı kimi qiymətləndirilməlidir. Gənc nəsil, yaşlı nəsil, təcrübəli insanlar, bütün xalqımız, bütün etnik qrupların nümayəndələri, bütün dinlərin nümayəndələri bir yumruq tək birləşib 8 noyabr Şuşa qələbəsini, Qarabağ qələbəsini yaşatdı. Qələbəmizin rəmzi əbəs yerdən yumruq seçilməyib. O yumruq Azərbaycan xalqının həm gücünü, həm də birliyini simvolizə edir.